Epilepsiya əslində sağalan bir xəstəlikdir. Böyük əksəriyyət epilepsiya xəstələri həkim nəzarəti ilə 2-4 il müddətində dərman qəbulundan sonra remissiyaya girir və dərmanları saxlaya bilirik. Ancaq bəzi növ epilepsiyalar var ki, təəssüf ki, bunlar sağalmır və bu xəstələr ömür boyu dərman qəbul etməlidirlər. Bu qrup xəstələrə daha çox, məsələn, doğuşdan beyin zədələnməsi olan uşaqlar, serebral palsili olan uşaqlar, MRT görüntüsü zamanı beyində qıcolmaya səbəb ola biləcək hansısa bir dəyişikliyin olması və bəzi genetik epilepsiyalar adətən cinsi yetişkənlik dövründə başlayan yuvenil absens epilepsiyası, yuvenil mioklonik epilepsiya dediyimiz epilepsiya növləri, bu növ xəstələr dərmanları ömür boyu atmağa məcbur olurlar və bəzi epileptik ensefalopatiyalar var ki, uşaqlıq çağlarında görülən, bunlar da sağalmayan epilepsiyalar qrupundadır və bu xəstələr uzun illərlə dərman atmağa çox təəssüf ki, məcbur olurlar.